Qobustan rayonunda vətən müharibəsi qəhrəmanı şəhid Elyar Vəliyevin xatirəsi anılıb. Mərasimdə rayon rəhbərliyi ziyalılar, şəhidin ailə üzvləri, döyüş dostları iştirak ediblər. Əvvəlcə şəhidin Sədəfli kəndindəki məzarı ziyarət olunub, ruhuna dualar oxunub. 1991-ci ildə Qobustan rayonu Sədəfli kəndində anadan olmuş Elyar Vəliyevin vətən müharibəsində keçdiyi döyüş yolundan bəhs olunub. Daha sonra şəhidin bir zamanlar yaşadığı evin önünə onun barelyefi vurulub. Tədbir Qobustan şəhərində davam etdirilib. Çıxış edənlər Elyar Vəliyevin vətən müharibəsi zamanı Füzulinin, Cəbrayılın, Xocavənd və Qubadlının azadlığı uğrunda gedən döyüşlərdə iştirakından söz açıblar. Bildirilib ki, Elyar Vəliyevin tərkibində olduğu 40 nəfərdən ibarət qrup oktyabrın 19-unda ciddi önəmə və strateji əhəmiyyətə sahib olan mövqelər uğrunda döyüşlərə daxil olub. Qeyri-bərabər şəraitdə 7 saatdan çox davam edən ağır döyüşlərdə Elyar Vəliyev qəhrəmancasına şəhid olub. Qeyd edək ki, şəhadətindən sonra Elyar Vəliyev vətən müharibəsi qəhrəmanı adına layiq görülüb.